Fiziki şəxslər tərəfindən istehsal yaxud komersiya məqsədləri üçün nəzərdə tutulmayan malların gömrük sərhədindən keçirilməsinin güzəşli və sadələşdirilmiş qaydalarında edilən dəyişiklik qüvvəyə mindikdən sonra 70-100 milyon manat həcmində vəsaitin dövlət büdcəsinə köçürülməsi təmin olunacaq və bu qərarla sahibkarlar arasında rəqabət qabiliyyətinin daha şəffaf olması təmin ediləcək. Gömrük sahəsində aparılan geniş miqyaslı islahatlar kölgə iqtisadiyyatına qarşı mübarizə şəffaflığın təmin olunması məqsədi daşıyır. Qanunla edilən dəyişiklikdən sonra dövlət büdcəsinə əlavə vəsaitlərin köçürülməsi mümkün olacaq. İqtisadçılar bildirir ki, bu qərar ilk növbədə ölkədən kapital axınının qarşısının alınmasına və fiskal yığımların artırılmasına yönəlib. Burada söhbət ciddi əhəmiyyət kəsb edən kapital hərəkətindən geçsin ki, bu kapitalın ölkədən çıxarılması doğrudan da həm valyuta bazarına, həm də bütövlükdə makroiqtisadi dayanıqlı inkişafa mənfi təsir göstərsin. Ekspertlər onu da əlavə edir ki, son illər adi vətəndaşlar tərəfindən fərqli insanların adına rəsmiləşdirilməklə, komersiya məqsədləri üçün ölkəyə qaçaqmalçılıq yolu ilə malların gətirilməsi halları da artıb. Bu da gömrük və vergi ödənişlərindən yayınmaya gətirib çıxarır. Düşünürəm ki, qəbul edilmiş qərarlar Azərbaycanda reallaşdırılan son aylar ərzində sosial yönümlü iqtisadi siyasətlə bir sinxronluq, bir vəhdət təşkil etməlidir. Daxili real sektorun inkişafına nail olmaq istəyiriksə, şübhəsiz ki, biz idxalla bağlı müəyyən məhdudlaşdırıcı tədbirləri getməliyik. Amma idxalla bağlı məhdudlaşdırıcı tədbirlər o halda effektiv ola bilər ki, yerli real sektor inkişaf etsin. Bu dəyişiklikdən sonra 4 nəfərdən ibarət ailə şəxsi istifadə üçün ölkəyə 5440 manat məbləğində mal və məhsul gətirə biləcək. Qərara əsasən, əgər vətəndaş ay ərzində bir dəfə deyil, bir neçə dəfə 300 ABŞ dollarını keçməmək şərti ilə mal gətirərsə, burada vətəndaşa seçim hüququ verilir. Vətəndaş daşıyıcı şirkətlə razılaşmaqla ay ərzində bir neçə dəfə sifariş etdiyi məhsulu gömrük və ya daşıyıcı şirkətə məxsus anbarda saxlamaqla bir dəfəyə bəyan edə bilər, yaxud gömrük orqanına sadələşdirilmiş bəyannamə təqdim etməklə hissə isə bu prosesi həyata keçirə bilər. Onu da qeyd edək ki, əksər ölkələrdə güzəş limiti kifayət qədər aşağıdır. Avropa Birliyinin əksər ölkələrində dəyəri 22 avro ilə 150 avro arasında olan poçt bağlamaları üçün isə yalnız əlavə dəyər vergisi tutulur. Əgər bağlamanın dəyəri 150 avrodan çoxdursa, o zaman gömrük rüsumları da tutulur. Əhməd Məmmədov, ATV Xəbər.